Salam aleyküm, haradayım? Sultepe TGS'sine, binaların düz arkasındayım. Bir tane təzə ev çıxıb. Studiya, bunu otaqdan hesablasınız, zal studiya edersiniz. 5-6 otaq kimi də fikirləşirəm. Kürsülüdür, baxın, 2-4-5, harici 5-6 otaq kürsüdədir. Burada hamam salonu üzəridir. Kombisində kimi var, şəxsi tikili evdir. Qazı, suyu, işığı, mərkəzi kanalizasiyası hamısı var. Burada da bir tane ayrıca zal var. Örtüsü yaxşıdır. Qiyməti hamısında yaxşıdır. Bir dana burada teleskop aldı. Buradan geldi. Bir dana burada böyük yatak otağı da baxın. Örtüsü de çok yaxşıdır. Qoşadaşdır. Pəncərəsi öz həyətinə baxır. Pəncərənin qaşıtqası var. Qiyməti de yaxşıdır. Qiyməti 40.000 iki ödənişləndi. Ümumi qiyməti 65.000-ə. Nə? 62.000 manatadır. Burada artıq nəyinsə olsa qladovka kimidir. Burada da qiymətinə görə gözəl variantdır, həm kredit, həm nəq. Binaların yanları, marşrut düz yanıdan işləyir, əlaqə saxlayın yolunu və yaxın qiymətinə görə. Bu da çaldan görünüşüdür, üstü naves kimi düzəldib. Buradan da darbazası var, istəsiniz darbazdan çıxardıb, buradan da qabiliyəsə. Ümumiyyədə 3 sotun üstündədir, üstü də paketdir, həyəti də genişləyir, binaları da çox yaxın məsafədədir. Həyəti genişli, şəxsi tikili evdir, çöldə də əl damı səhər yolusu var. Hala saklı yolunu koyalım. Sağ olun.